Axşamınız xeyir dəyərli kanal izləyicilərimiz. Bu gün sizlər üçün Masazır qəsəbəsi Yeni Bakı Yaşayış kompleksində belə bir gözəl mənzili təqdim edirəm. Mənzilimiz yeni təmirdən çıxıb, təmirdən sonra mənzildə yaşayış olmayıb. Giriş hissəsidir. Girişdən solda belə bir yer var. Burada rahatlıqla qardırop yığdırmaq mümkündür. İki otağa düzəlmə 42 kvadrat. Maşallah gözəl, səliqəli təmir. Qonaq otağıdır. Dövlət ipotekasına yararlıdır. İpotekası hazır olanlar buyurub müraciət edə bilərlər. Gördüyünüz kimi çılçıraqlar asılıb. Divarda belə gözəl şəkillər quraşdırılıb. Yeni qapılar və gözəl belə bir twistent kondisioner var. İstilik sistemi kombi. Qonaq otağının qarşısında mətbəx bura salınıbdır. Qaz, işıq, su daimidir. Yerləşmə yeri də parka baxır, ideal bir yerdə yerləşir. Dediyim kimi dövlət ipotekasına yararlıdır. Yeni Bakı Yaşayış kompleksi bilməyənlərin nəzərinə çatdırım. Tam yaşayışlı kompleksdir. Məktəb, bağça, digər zəruri yaşayış obyektləri hamısı mövcuddur. Binaya yaxın məsafədə yerləşir. Burada isə yataq otağı yerləşir. Qiymət isə ilkin olaraq 88 manat təklif olunur. Real alıcıya indirim olacaq. Burası isə sanitar qovşağıdır. Və burada da duş kabin üçün yer saxlanılır. Mümkündür duş kabin quraşdırmaq üçün. Dəyərli kanal izləyicilərimiz, Masazır qəsəbəsi Yeni Bakı Yaşayış kompleksi 7 mərtəbəli binanın 6-cı mərtəbəsi əla təmirli, yeni təmirdən çıxmış mənzilimiz satışdadır. 88 min manatdan təklif olunur. Əlavə suallarınız olarsa 050 205 44 55 nömrəsi ilə əlaqə saxlayıb suallarınızı ünvanlaya bilərsiniz. Kanalımıza abunə olub bəyənməyi unutmayın. Özünüzə təşəkkürlər.